فبعزتك لأغوينهم أجمعين إلا عبادك من. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وبعد. Mühterem Müslümanlar, bildiğimiz kimi artık biz Ramazan'ın kapısında durmuşuq. Ramazan'ın gelişine çok az bir müddet kalıb. Gəlin kardeşler, bu Ramazan'ı bundan qabaqki Ramazanlar kimi etməyək. Bir-birimizə kin, küdürət bəsləməyək. Nifrət etməyək, düşmənçilik etməyək. Gəlin, müsəlmanlar bir olaq. Səhih bir rəy üzərində toplanıb parçalanmayaq. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədisində buyurub ki, ayı gördüyünüz zaman, oruç tutduğunda da ayı gördüyünüz zaman, o biri ayı gördüyünüz zaman orucu açın. Bu bizim bir mənhəcimizdir, sünnədir. Peyğəmbərimizin sallallahu əleyhi və səlləmin sünnəsidir. Ay ilə oruç tutulur, ay ilə oruç açılır. Və biz müsəlmanlar da bir olmalıyıq. Keçmişdə etdiyimiz xatalara fikir verməli deyilik. Artıq gələcəyə keçmişdə etdiyimiz xatalardan dərslər çıxarmalıyıq. Parçalanmağa cəhd göstərməli deyilik. Müsəlmanlar nə qədər bir olduqca, nə qədər mehribançılıq olduqca o qədər güclü olurlar. Onun üçün, qardaşlar, sənin rəyinə müxalif olan bir rəy olsa belə, ona qarşı düşmənçilik göstərmə. Nə qədər ki, onun rəyi sünnəyə müvafiqdir və ya fikhi bir ixtilafdır, o zaman onun rəyinə hörmət elə. Çünki bundan qabaq da başımıza gəlib, görmüşük nə qədər ixtilaflar olub. Onun üçün bu xataları yeniləməmək üçün ixtilaflara yol verməyək, qardaşlar. Biz çətin günlərdən keçirik. Azad olduğumuz bir halda evlərimizə həbs olunmuşuq. Bu, Allahın bizə göndərdiyi bir əzabıdır, imtihanıdır, qəzəbidir. Bu çətin hallarda mehribançılıqla, birliklə biz bunlardan qurtulmalıyıq. Bir-birimizə atmaca atmaqla, bir-birimizə istehza etməklə, bir-birimizin dalınca danışmaqla bu çətin günləri keçə bilməyik. Onun üçün, qardaşlar, səhih bir rəy üzərində, səhih bir dəlil üzərində cəm olaq, parçalanmayaq və çalışaq bir-birimizə hörmət edək. فَبِعِزَّتِكَ لَأُغْوِيَنَّهُمْ أَجْمَعِينَ إِلَّا